Əziz ballar, hər birinizi xoş gördük. Bugünkü mövzumuz tam hissə modeli qurmaqla məsələ həll edir. Modelləri tamamlamaqla məsələləri həll edin. Birinci məsələmiz, məsələ 1 yazaq. Turistlərin hər birində eyni sayda olmaqla 4 yelkənli, 7 avarlı qayıq dəniz gəzintisinə çıxdılar. Deməli, mənim yelkənli, bir də avarlı qayığım var. Yazaq yelkənli. Avarlı. Yelkənli qayığımın şəkli göstərib 4 dənə kubik qoyulubdu ona. Avarlıda isə 7 ədəd qoyulubdu. Mənə hazır şəkil verilibdi. Deyir ki, tam isə modeli verilib ki, deyir ki, avarlı qayıqdakıların turistlərin sayı yelkənlidən, bax xətt çəkirəm. Yelkənlidən 54 nəfər çoxdur. Yaxşı. Yəni avarlı 7 ədəddir, yelkənli isə 4 ədəddir. 7-dən 4 çıxana neçə eləyir? 3. 54-ü bölərəm həmin o 3 dənə qayığa. Taparam 18. Deməli, hər kubikim 18 imiş. Uşaqlar, bütün kubiklər, avarlıda da, yelkənlidə də kubiklərin sayı bir-birinə bərabərdir. Mənə soruşur, yelkənli qayıqda neçə nəfər var? Yelkənlidə 4 dənə kubik deyildi. 18-i vuraram 4-ə edər 72 nəfər. Cavab 72 nəfər. Keçirək məsələ 2-yə. Məsələ 2-də bizdən nə istəyir? Fidan və Pərinin eyni məbləğdə pul vardı. Pəri pulundan 10 manat Fidana verdi. Fidanın pulu Pərinin pulundan 5 dəfə çox oldu. Əvvəlcə onların hər birinə nə qədər pul var idi? Burada məsələnin həllinə sonuncu məlumatdan başlayaraq edəcəyik. Bizə hətta model qrupdu. Deməli, pəri var, bir də fidan var. Deyir ki, fidan pulundan, pərinin pulundan 5 dəfə çox. Kimin pulu çoxdur? Pərinin pulundan, pəri pulundan 10 manat fidana verdi, verib pul. Və nəticədə fidanın pulu bundan 5 qat çox oldu. Ona görə fidana 5 kubik qoyuruq. 5 dəfə çox oldu. Əvvəlcə, deməli, bunların pulları əvvəlcə bərabər imiş, eyni imiş. Bunda 1-dir, bunda 5-dir. 5-dən 1 çıxsam neyin yer? 4. 4-ü aralarında 2 yerə bölsəm neyin yer? 2 kubik. Deməli, bu 2 dənə kubiki gətirib bu tərəfə qoyacam. Növbəti dəfə bu 3 dənəsi bunda olacaq, 3 dənə kubik də bunda olacaq. Deməli, həmin 10 manatı da neyəcəm? Deməli, mənim 2 kubikim, bu götürdüyüm 2 kubik 10 manata bərabərdir. Onu da bölərəm 2 yerə, eləyər neçə? 5 manat. O kubikin biri 5 manatdır. Bu da 2 dənə kubik vermişdi dostuna. Həmin 2 kubik geri qaytaranda 3 kubik pərdi, 3 kubik də fidanda. Əvvəlcə, onların hər birinin neçə manat pulu vardı? Əvvəlcə, hər birində pəridə də, fidanda da. 3 kubik var idi. 5-i də vuraram 3-ə, eləyər 15 manat. Cavab 15 manat. Yazıb qeyd edirik. Keçək indi məsələ 3-ünə. Məsələ 3-də bizdən nə istəyir? Bölmə əməlində bölənlə deməli, bölmə əməlində bölənlə bölünənin fərqi 64-dür. Bölünən böləndən 5 dəfə böyükdür. Bölən neçədir? Baxırıq. Biri o birindən 5 dəfə böyükdür. Birində 1 kubik var, digərində 5 kubik var. Onda 5-dən 1 çıxsam neçə edər? 4 edər. Və demir o 4 kubik 64-ə bərabərdir. 64-ü bölərəm 4-ə.
1 dəfə 6 dəfə 16 edər. Demək, hər kubikin sayı nə qədərdir? 16-dır. Mənim bölənim 1 kubik idi. İndi baxın, bölünənim 4 kubik idi. 4-5 kubik idi. Və bunlar birlikdə 64 idi, düzdürmü? Buranı tapdım, 1 kubik 16. Onda bütün kubiklər 16-dır. İndi mən bölünəni tapmaq üçün 16-ı nə edərəm? 16-ını da vuraram 5-ə. Çünki bölünən nə qədər idi? 5 dənə idi. Ondan yəni 5 dəfə çox idi. O da eləyər 80. Məndən bölünən neçədir soruşur? Cavab 80. Yazıb qeyd edirəm. 80 bölünəndir. 16 isə böləndir. Unutmuruq. Keçək indi bu birincisi idi. İndi ikincisinə keçək. 2 ədədin cəmi. Birinci ədəd. İkinci ədəd. Bunların cəmi 164. Fərqi 26. Fərqi 26 deyəndə sizi çaşdırmasın. Bunu minusdan da yaza bilərəm, plusdan da yaza bilərəm. Amma bu tipli məsələlərdə mən həmişə plusdan istifadə edirəm. Çünki ikinci ədəddən birinci ədədə çıxdığım zaman 26 qalacaq. Ona görə birinin C-yə kubik qoyuram, ikinci kubik deyil 26. 164-dən çıxıram 26-sını. 14-dən 6 çıxanda 8. 138. 138-i də bölərəm 2 yerə. 13-ün içində 2, 6 dəfə, 18-ün içində 9 dəfə. Ədədimin biri, deməli, nə oldu? Birinci ədədim 69. İkinci ədədim nə olacaq? 69-un üstünə də 26 gəlsəm, 95. Deməli, ikinci ədədimdə oldu nə? 95. Yoxlanmasını da edə bilərsiniz. 69-dan 95-i toplasaq, görərsiniz ki, doğru cavab almışıq. Və yaxud da bu elədiyim əgər sizə çətin görünürsə, yəni deyirsiniz ki, müəllimə, birinci, digər ondan 26 vahid azdır. Bunu minusdan da yaza bilərsiniz. Kimi hansı yolu rahatdır? 164-ün üstündə əksinə 26 gələrəm, eləyər 190. 190-ı da sonra bölərəm 2 bərabər istəyir. Çünki 2 kubik var, 2 ədəddən söhbət gedir, eləyir 95. Böyük ədədim, ikinci ədəddir bu. Niyə ikinci ədəd deyirəm? Birinci ədəddir. Bu böyük ədədimdir. Birinci ədədimdir. O biri də bundan 26 vahid az idi. Eləyəcək. Deməli, 69. Bu da ikinci ədədim olmuş olacaq. İstənilən halda iki misalım doğru alınmış olur. Keçirəm məsələ 4-ə. Yük vaqonunun hər birini eyni miqdar, eyni sayda olmaqla 8 yeşik avtomobil detalı, 5 yeşik traktor detalı yükləndi. Sonra avtomobil detallarının sayı traktor detallarının sayından 1500 vahid çox idi. Hər növ detaldan vaqona neçə ədəd yükləndi? Baxaq. Deyir ki, bunların eyni sayda bizim açar sözümüzdür. Biri avtomobildir, biri traktordur. Mən qısaca başlanacaqlarını yazıram. Deyir ki, 8 dənə yeşik avtomobil. Onda 8 dənə 1, 2, 3, 4, 5, 7, 8. Çəkdim kubik. Traktor isə 5 dənədir. 1, 2, 3, 4, 5. Aha, 5 dənədir. Deyir ki, bununki ondan nə qədər çoxdur uşaqlar? 1005 detal çoxdur. Amma əvvəlcə gəlin, baxım, görün, bunun kubiki nə qədər çoxdur? 3 dənədir. Baxın, 8-dən 5 çıxanda 3 dənə kubiki ondan artıqdır. 3 yeşiyi. 3 yeşik yazaq qabağından. 3 yeşiyi artıqdır.
O zaman mən o artıq olan 1500 var deyirəm, bu ondan 1500 ədəd çoxdur. Həmin 1500-ü bölərəm 3 yeşik arasında. Taparam hər yeşikdə 500 detal var. Detal var. Məndən nə soruşur? Məsələn, hər növ detaldan neçə ədəd yüklənibdir? Baxın, avtomobildən 8 dənə idi, 8 yeşik idi. Hər yeşikdə 500 dənədirsə, 500-ü vuraram 8-ə. 8 ve 5'im 40. 2 tane 0'ın yanında 4000 detal. Bu ne oldu? 4000 detal avtomobil. Yine her yeşikte 500 tane deyir de sayı eynidir. Traktor da neçə tane idi? 5 tane idi. 5'i 5'e vursam 25. 2 tane 0'ın yanında 2500. Bu da traktor. Ve bu şekilde meselemizi halletmiş olduk. Cevap hissesine yazırsınız. 4000 ve 2500. Mesela 5'e geçelim. Günel ve Seyda'nın geyim için xerçlediği bu cemi. Günelimiz var. Seyda. Bir de okuyan kimi cümleni hemşe mende adetli yazıram. Yazmasam olmaz. Bir günel ve Seyda'nın geyim için xerçlediği bu 600 manat oldu. Yani cemi 600 manat olmuş oldu. Çalışın tam isə modelini mütləq modelinizi qurun. Qurmasız təbii ki həll etməkdə çətinlik çəkərsiniz. Günəlin xərclədiyi pul Səidənin xərclədiyi pulun yarısı qədərdir. Hər biri geyimə neçə manat xərclədi? Günəl xərclədiyi pul Səidənin xərclədiyinin yarısı. Səidə ondan 2 qat çox demək xərcləyibdi. Günəli bilmirəm nə qədər xərcləyib. Səidə də ondan demək 2 qat çox xərcləyib. 2 kubik qoydum ona. Deməli, 1 kubik günəldə, 2 kubik də səyidə birlikdə neçə elədi? 3. O zaman mən 600-ü bölərəm neçəyə? 3-ə bölərəm. 600-ü 3-ə bölən neçə eləyir? 6-cı 3. 2 dəfə 0 da yazdım. 200. Amma 200 kimdir? 200 manat. 200 manat günəl. Çünki o 1 kubik idi onda. Amma səyidə ondan nə qədər çox xərcləmişdi? 2 qat çox idi. Günün onun yarısını xərcləmişdi. 200 de vursam 2'ye 400. Bu da kim oldu? Səidə. Her biri geyimə nə qədər xərclədi? Günel 200 manat, Səidə isə 400 manat xərcləmiş oldu. İndi növbəti məsələmizə keçək. Məsələ 6. Ofis üçün alınan 2 kompüter və 3 printerə 5220 manat ödənildi. Bir kompüter, bir printerdən 3 dəfə bahaydı. 3 printerinə ödənilən pulu tapın. Mən deməli, məsələmi oxudum. Kompüter, printer. Və bunları ümumi 5220 manat pul ödənilibdi. Deyir ki, bir kompüter printerdən bahaymış ödədir 3 dəfə. Deməli, bu 3 kubik olacaq. Kompüterimiz printerimizdən təbii ki, baha olacaq. Deməli, kompüterdən da 2 dənə alıbdır. Onda 3 kubik əvəzinə yenə bir dənə 3 kubik qoyacağım. Eləcə 6 kubik. Printer nə qədərdir? Printerdən də 3 dənə alıbdır. Yəni, bu 1 kubikdən 3 dənə olmalıdır. Kompüter 6 kubik oldu, printer 3 kubik oldu. 6 üstə gəl 3, elə də 9 kubik. İndi mən nə edəcəm? Ümumi cəmi 5220-ni böləcəm 9-a. Baxaq. 52-nin içində 9, 5 dəfə 45. 72-nin içində 8 dəfə 0-da yanına qoydum 580. 580 kim idi? Printer. Unutmayın. Printerdən, printer bir əvvəlcə 1 kubikdir. Kompüter ondan 3 dəfə böyüyüdü. Yadınızdadır mı? İndi printeri tapmaq istəyirəmsə, 3 mənə deyir ki, 3 printerinə ödənilən pulu 580-də nə edərəm? 3 printerə vuracağam, yəni 3 qat qiymətə vuracağam. 0 3 8 24 2 yadda
15 kiriyat da vardı. 17. Deməli cavabımız nədir? 1740 etmiş oldu. Cavab 1740. Deyir ki, modelə uyğun məsələnin mətnini yazın və həll edin. Futbol maçı var, oğlanlar və qızlar. Yazaq, məsələ 7. Deməli, mən ümumi say 150-dir. Futbol oyunu zamanı zamanı 150 şagird iştirak edirdi. Futbol oyunu zamanı 150 şagird iştirak edirdi. Deməli qızlar komandasında, qızlar komandası, oğlanların komandası qızların komandasından 5 dəfə çox idi. Oğlanların komandası qızların komandasından 5 dəfə çox idi. Hər komandada qızların və oğlanların komandasında neçə nəfər şagird iştirak edirdi? Qızların və oğlanların komandasında 5 şagird iştirak edirdi? Necə şagird iştirak edirdi. İndi mən belə yazdım. Ağlım indi bu gəldi. Siz də bir iki dəyişə bilərsiniz. Başqa cür qura bilərsiniz. Gəlin indi oğlan. Bir də qızımız var. Qızı bilmirik. Bir kubikdir. Oğlan ondan 5 qat çox demək idi. 1, 2, 3, 4, 5. Və bunların cəmi 150 şagird idi. Birin qız bir dənədir. Oğlan 5 dənədir. Toplasam 6 edər. 150-ni mən böləcəm nəyə? 6-ya. 15-in içində 6 2 dəfə, 30-un içində 6 5 dəfə. Deməli, qızlardır. Bax, 25 qızlar. Qızların bir komandası vardı, oğlanların 5 komandası vardı. Qızların bir komandasında 25 şagird, oğlanlar da ondan nə qədər çox idi? 25-i vuraram 5-ə. Eləyəcək 125 oğlan. Olduğunu tapmış olacaq. İndi mən məsələni bu cür qurdum. Siz dəyişə bilərsiniz. Məsələn, yəni şərt olduğu kimi qalacaq planım. Amma sözləri dəyişə bilərsiniz. 25 qız, 125 oğlan olmuş oldu. Qızların komandası bir komandası vardı, oğlanların 5 komandası vardı. Və komandada iştirak edən iştirakçıların sayı da eynidir. Bunu da nəzərinizə çatdırım. Kubiklər eynidir. Yazıb həll edirsiniz. Bugünlük bu qədər. Hələlik.